Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Ve sallallahu ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Keçen dersimizde Allah subhanahu ta'ala iman götürdüğü bu cümle yani Allah'ın yani rububiyyetine dedi ki yani Allah'a iman dört şey ehat edilir. Ha, birinci Allah'ın varlığına iman, sonra rububiyetine, uluhiyetine ve esma ve sıfatına. Bugün de götüreceğimiz mevzu inşallah rububiyet ve uluhiyetten, uluhiyeti de götürebilirsiniz. Ahire kadar inşallah götüreceğiz Allah subhanahu ve teala müvaffakiyetine. Ve iman, yani Allah subhanahu ve teala rububiyetine iman. Yani Allah subhanahu ve teala rububiyetine iman. Yani Allah'ın Allah'ın fiillerde onu teşleştirmek. Allah'ın feillerinde onu teşleştirmek, yani yaratmak, ruzu vermek, öldürmek, diriltmek ne diye bu feillerinde Allah subhanahu wa ta'ala feillerinde Allah subhanahu wa ta'ala teşleştirmek. Yani bunların yalnız Allah subhanahu wa ta'ala'nın ettiğine iman etmek ve bunlarda Allah'ı teşleştirmek. Ve yani rububiyet yani bu üç şeye kadir. Yani rububiyet bu üç şeye kadir, bu üç şeye dönür. Yani birinci el-halk yani Allah subhanahu wa ta'ala'nın her bir şeyi yaratması. Ondan sonra mülk, yani Allah subhanahu wa ta'ala'nın her bir şeyin sahibi olması. Allah subhanahu wa ta'ala'nın her bir şeyin sahibi olması. Ve hepsinin emretmesi, Allah subhanahu wa ta'ala'nın emretmesi ki, yani işleri tedbir etmesi, yani işleri idare etmesi. Ve Allah subhanahu wa ta'ala'nın yaratmasına yani delil olarak, yani Kur'an-ı Kerim'de çoxlu deliller var. Yani Kur'an-ı Kerim'den ne diyor? Deliller çoxdur. O zaman Rabbimiz buyuruyor ki, Allahu haliqu kulli şeyi. Allah her bir şeyin ne diye yaradısıdır. Yani her bir şeyi yaradan Allah'dır. Allah her bir şeyin yaradısıdır. Her bir şeyi yaradandır. Allahu lezi halakakum. O Allah ki sizleri yaratmıştır. Halakas semavati vel ard. Yani yerleri ve göyleri yaratmıştır. Yani Allah subhanahu ta'ala yerleri ve göyleri yaratmıştır. Yani Kur'an-ı Kerim'e baksın. Yani Allah subhanahu yaratmağına ait deliller ne diye çoxdur. Deliller çoxdur. Ve hemsinin ne diye? Mülk, yani Allah mülk mütləq olaraq Allah subhanahu wa ta'ala'ndır. Mülk mütləq olaraq Allah subhanahu wa ta'ala'ndır. Allah subhanahu wa ta'ala buyurur ki, وَلَمْ يَكُلْ لَهُ شَرِيكٌ فِي الْمُلْكِ Yani mülkdə onun nə deyil şəriki yoxdur. Mülkdə onun heç bir şəriki yoxdur. Və həmçinin لَهُ الْمُلْكُ وَلَهُ الْحَمْدِ Yani mülkdə onundur, həmd də onundur. Və həmçinin mülkə aid də, mülkün Allahın olmasına aid olan dəlillər də Quran-ı Kerimdə çoxdur. Həmsinin Allah subhanahu wa ta'ala əmr etməsi. Əmr etməsi də yəni iki şey. Yəni iki Allah subhanahu wa ta'ala əmri nədir? İki növ. Bir kovni əmri var və bir də nədir? Şəri əmri. Yəni kovni əmri yəni bu dünyada baş verən hər bir şey. Və bu mütləq nədir? Baş verir. Yəni mütləq olur. Yəni kovni əmir mütləq olur. Necə ki ayədə Allah subhanahu wa ta'ala buyurur ki: "İnnamə əmruhu izə əradə şey'an ən yəqula lahu kun fəyəkun." Allah bir şeyin olmasını istədiyi zaman ona nədir? Ol əmr edər, o da olar. Yəni Allah subhanahu wa ta'ala bir şeyin olmasını istədiyi zaman ona ol deyər, o da olar. Yəni bu nədir? Kövündə, yəni kövünük, yəni əmri. Bu da mütləq baş verir. Bunun qarşısını alacaq heç bir şey yoxdur. Yəni Allah subhanahu wa ta'ala bu kövündə, bu kainatda, yəni kainatda nəyisə baş verməyini istəyərsə, ona ol deyər və o da olar. Və onun qarşısını nə deyə alacaq bir şey yoxdur. Və ikinci şəri əmri. Şəri əmri deyən nədir? Allah subhanahu wa ta'alanın bir şeyi halal etməsi, bir şeyi haram etməsi, yəni şəriəti, Allah subhanahu wa şəriəti. Nədir? Allah subhanahu buyurur ki, İnna Allah ya'mur bil-adli vəl-ihsən. Allah yəni ədalətli olmağı və ihsan, yaxşılığı əmr edir. Və həmçinin Allah subhanahu wa bir şeyi haram etməsi, hurmat aleykumul meytə, yəni ayədə keçir, yəni nə deyil, leş əti, yəni ölü əti sizə haram edildi. Və həmçinin halal etməsi, əl-yəvm uhillələkumut tayyibat, paç nimətlər bu gün sizə halal edildi. Və həmçinin və əhəllallahu l-beyə və harramə ribə, Allah alış-verişi, alveri halal etdiyi faizi isə, ribanı isə haram etdi. Bunlar nədir? Bunlar şəri əmrə daxildir. Allah subhanahu şəri əmrinə daxildir. Və yəni şəri əmr isə nədir? Bu yəni ola da bilər, olmaya da bilər. Qul, yəni qullardan bu isə yəni, nədir? Allah subhanahu şəri əmri mütləq baş verəcək deyə nədir?
bu mütləq baş vermir Allah'ın. Yəni bunu kövnü əmir mütləq olaraq baş verir. Bunun nədir? Qarşısını alacaq bir şey yoxdur. Allah Subhanahu kövnündə kainatda bir şey istədikdə o mütləq olur. Şəri əmri gəldikdə isə nədir? Yəni bu burada yəni bu Allah'ın və kövnü əmir həmçinin şəri əmir, yəni Allah Subhanahu olan bu əmri isə nədir? Baş verə də bilər, baş verməyə də bilər. Necə ki, günümüzdə baxırıq ki, neçə insanlar var ki, nə deyir? Allah subhanahu wa ta'ala iman etməyə əmr eləyir və nə deyir? Həmin insanlar iman etmirlər və yaxud da nə deyir? Allahın əmrlərin, yəni bu şəri əmrlərin nə deyir? Yerinə yetirmirlər. Burada bəzi, belə deyək, buyurlar ki, bəzi şübhələr gətirilə bilər ki, burada, misal üçün, Allah subhanahu wa ta'ala deyir ki, hər bir şeyin yaradıcısıdır. Allah hər bir şeyin yaradıcısıdır. Və deyə bilərlər ki, yəni, Allah subhanahu wa ta'ala buyurur ki, "Fətəbarakallahu əhsanul xaliqin." Yəni, Allah yaradanların ən yaxşısıdır. Bəs burada bunu necə başa düşək? Burada da izah olunur ki, yəni burada yəni yaratmaq dedikdə nədir? Yaratmaq dedikdə bir qəsd olunur, bir şeyi yoxdan var etmək, bu da yalnız Allah subhanahu wa ta'ala xassdır. Və bir şeyi də olduğu şəkildən başqa şəklə çevirmək, olduğu formadan başqa formaya çevirmək. Misal üçün, ağacı yoxdan var edən kimdir? Allah subhanahu ta'ala, ağacı yoxdan var edən Allah subhanahu ta'ala. Mənim üçün bir dülgər həmin ağacı götürüb nədir? Onu, o, həmin ağacdan müəyyən bir əşyalar, stul və yaxud deyək, digər müəyyən bir əşyalar düzəldirsə nədir? Bu sadəcə həmin ağacı bir formadan başqa bir formaya çevirmiş olur. Aydın da, yəni bu nədir? Başqa, lakin ağacın özünü isə yaradan, yoxdan var edən kimdir? Allah subhanahu ta'ala. Və yaxud da dəmir, yəni dəmiri yoxdan var edən kimdir? Allah subhanahu ta'ala. Yəni bir insan nədir? Sadəcə həmin dəmiri götürür, misal üçün maşındır, hə, dəmirdən düzəldirib. Sadəcə həmin dəmiri bir formadan olduğu şəkildən başqa bir şəkildə nədir? Çevirir, yəni olduğu şəkildən başqa bir formaya salıb. Aydınlıq qarşısında bu yəni orada qəsd olunan yəni insanlar nə deyir yaratmağı sadəcə yəni bir şeydən başqa bir şeyə çevirməsi. Həmçinin onların yaratmağını da belə nə deyir onun da özünü də Allah subhanahu taala yaratmışdır. Və həmçinin deyilə bilər ki nə deyir deyir ki mülkün sahibi Allah subhanahu taaladır. Deyilə bilər ki, misal üçün, insanın da mülkü var, onun da nə deyir, malı var, mülkü var, onun da sahib olduğu şeylər var. Və burada deyilir ki, yəni insanın və sahib olduğu mülk nədir? Nisbidir. Yəni mütləq olaraq mülkün sahibi nədir? Allah subhanahu wa ta'aladır. Mütləq olaraq mülkün sahibi Allah subhanahu wa ta'ala. İnsanda olan isə nisbidir. Yəni bu insanın milyardı olsun, bu gün dünyasının dəyəri nədir? Ona sahib olur mu? Ona yəni xərcləyə bilir mi? Onu istifadə edə bilir mi? Mümkün yox. Yəni öldükdən sonra artıq qurtardı. Yəni o mülk ondan çıxdı. Hətta ölməyin qoyqurağı, yəni günümüzdə insanlar var ki, neçə insanlar var ki, milyardlar var və eşidirsən ki, nədir? Filan yerdə filan kəsin hesabı donduruldu. Yəni gecəsin gündüzünə qatıb adam işləyib, gecəsin gündüzünə qatıb mal dövlət yığıb və flançəsinin hesabı donduruldu. Artıq yəni o onun yəni özünün hesabından istifadə edə bilmir. Yəni əgər həqiqətən yəni, sənin sahib olduğun bir şeydirsə, nədir? Sən necə istifadə edə bilmirsən ondan? Aydın, yəni insan günümüzdə görürsən ki, nədir? Özünün olduğu şeydən belə sağ olduqda belə bəzən nədir? İstifadə edə bilmir. Lakin Allah subhanahu taala isə nədir? Yəni öz mülkün istədiyi kimi idarə edir, istədiyi kimi yönəldir. Deməli, yəni, mütləq olaraq mülkün sahibi Allah subhanahu wa ta'aladır. Yəni, buna yəni, rububiyyətə dəlillər də, yəni Allahın varlığına olan dəlillər, yəni Allahın varlığına dəlalət edən dəlillər həmçinin fitrətə, həmçinin rububiyyətə dəlillərdir. Yəni, keçən dərsdə keçdiyimiz kimi Allahın varlığına dəlalət edən dəlillər həmçinin nə deyir, rububiyyətə olan dəlillərdir. Rububiyyətə olan, yəni sağlam fitrət, yəni həmçinin his, həmçinin ağıl, yəni şəriətimiz, nə deyir, Allah subhanahu taala rububiyyətinə dəlalət etmişdir. Həqiqətən insan nə deyir, insan yerlərə, göylərə baxdıqda, yəni bunların yaranmasına baxdıqda, səmaya baxdıqda nə deyir, bunların Allah subhanahu taala yəni bir bunların bir Rəbb olduğuna, yəni Rəbb olmasına, bunların bir Rəbb tərəfindən idarə olunmasına, yönəldilməsinə nə deyir? Etiqad edirəm. Yəni bunlar hamısı ona dəlildir. Həmçinin şəriətimiz, səhih şəriətimiz nə deyir? Buna dəlildir.
rububiyyətdə azan firqələr, Allahın varlığını inkar edən firqələr, həmçinin rububiyyətdə nədir? Azan firqələrdir. Yəni həmçinin onlar rububiyyətdə də azan firqələrdir və həmçinin bəzi firqələr də var. Əs-sənəviyyət və mənəviyyə. Yəni bunlar nədir? Məcusi firqəsidir. Yəni nədir? Məcus, yəni atəşpərəstlərdir. Hansı ki nədir? Onlar iki ilahın olduğunu etiqad edirlər. Nur və yəni xeyir ilahı və zülmət ilahı. Nədir? Yəni məcuslər xeyir ilahının və zülmət ilahının olduğunu nədir etiqad edirlər. Və həmçinin əhlut təsdis, yəni xristianlar, nəsara, nədir onlar, yəni ata, oğul və müqəddəs ruh, yəni nədir buna etiqad edirlər. Yəni Allah subhanahu taala övlad nisbət edirlər. Allah subhanahu taala bundan paşdır və ucadır. Və həmçinin bəzi, yəni nədir, bəzi müşrik ərəblər, hansı ki nədir, ölümü, yəni ölməyi, dirilməyi, Allah öldükdən sonra dirilməyi, nə də axirəti inkar edirdilər. Və həmçinin qədərlər, yəni əvvəlki qədərlər, Allahın elmini inkar edən qədərlər, hansı ki Allah Rəsulü sallallahu əleyhi və səlləm onların bu ümmətin məcusisi olduğunu adlandırır. Nə üçün? Onlar bir Allahın yaratmağını ispat edirlər və yəni və bir də insanların öz feillərini yaratdıqlarını, yəni nədir, deyirlər. Yəni onlar deyirlər ki, Allah subhanahu taala yaradıb hər bir şeyi. İnsan isə insanın feillərini, insanın əməllərini isə nədir, insan özü yaradır, deyirlər. Və burada nədir? Bunlar da burada artıq yəni iki dənə ilah ispat etmiş oldular. İki dənə ilahın var olduğunu, bir Allah subhanahu taala, bir də insanın özündən ilah etmiş oldular. Hansı ki öz nədir? Əməllərin yaradır, öz feillərin yaradır. Allah subhanahu taala nə deyir? Bunların hamısını Allah subhanahu taala ayədə buyurur ki, o Rəbbimiz: "Mettahazallahu min veladin və ma kana ma'ahu min ilah. İzəl zəhəbə kullu ilahin bima xalaq." Ve la ala ba'dhum ala ba'd subhanallahi amma yasifun. Deyir, Allah özünə bir övlad götürməmişdir və onunla yanaşı heç bir ilah da yoxdur. Əgər belə olsaydı, yəni Allahla yanaşı ilah olsaydı, onda onlar hər ilah öz yaratdıqlarını götürüb gedərdi. Yəni hər ilah öz yaratdığını götürərdi və onlar bir-birlərinin üzərində nədir üstünlüyə üstün olmağa, bir-birlərinə qalib gəlməyə çalışardılar. Allah onların nisbət etdiklərindən, Allah onların vəsf etdiklərindən nə deyir, müqəddəs deyir, paç deyir, uzadır, nöqsansızdır. Həqiqətən, yəni, əgər təsəvvür edir ki, yəni, bu qövmdə iki dənə ilah olsaydı nə deyir? Deyir ki, Allah subhanahu taala buyurur ki, لَوْ كَانَ فِيهِمَا آلِهَةٌ إِلَّا اللَّهُ لَفَسَدَتَ. Yəni, bu qövmdə, bu kainatda, yəni, Allahdan qeyri bir ilah olsaydı nə deyir? Bu ki, kainat nə deyir, fəsada uğrayar, nə deyir? Bu kainat, bu nizam, bu intizam doğru düzgün getməlidir. Çünki nə deyir? Allah subhanahu taala qabaqdakı ayədə qeyd etdiyi kimi ki, onlar Allaha övlad isbat edirlər. Yəni övlad isbat etmək nədir? Yəni onun da yəni ilah olduğunu demək. Yəni onun da nədir? Allah olduğunu, ilah olduğunu iddia etməkdir. Əgər bu belə olsaydı, hər ilah öz yaratdığı ilə öz yaratdığını götürərdi, çəkilərdi və nədir? Onlar bir-birinin üzərində, yəni bir-birində olan nədir? Əlini almasın, bir-birinin üzərində üstün olmağa çalışardılar. Və bu da nədir? Bu da kainatın fəsadına, ifsadına gətirib çıxarardı ki, hansı ki biz nədir? Baxdıqda görürük nədir? Yəni bu kainat, bu nədir? Düzən öz varlığı ilə, öz nədir, dəqiq nizami, intizamı ilə hərəkət edir. Bu da yəni bunları idarə edən yalnız tək ilahın olduğuna dəlalət edir. Tək ilahın, Allah subhanahu taalanın olduğuna dəlalət edir. Bu da rububiyyət haqqında. Uluhiyyət tohidi, indi həmçin götürəcəyimiz uluhiyyət tohidi. Yəni uluhiyyət tohidi hansı ki nədir? Yəni bu tohid məhz Allah subhanahu taala bundan ötürü, yəni bizi yaratmağını, bizi bundan ötürü yaratmışdır. Allah subhanahu taala insanları və cinləri, məhz bundan ötürü nədir, insanları və cinləri Allah subhanahu taala yaratmışdır. Allah subhanahu taala bizləri məhz bu tohiddə, yəni uluhiyyət tohidindən ötürü nə etmişdir, yaratmışdır. Deyir ki, Uca Rəbbimiz buyurur ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ. Mən cinləri və insanları yalnız mənə ibadət etsinlər deyə yaratdım. Mən cinləri və insanları yalnız mənə ibadət etsinlər deyə yaratdım. Hansı ki bu tövhidə görə, yəni uluhiyyət tövhidinə görə nə etmişdir? Allah subhanahu taala rəsullar göndərmişdir. Allah subhanahu taala məhz bu tövhidi, yəni uluhiyyət tövhidin insanların arasında yaymaq üçün, təhqiq etmək üçün məhz rəsulların göndərmişdir. Necə ki Uca Rəbbimiz buyurur ki: "Və laqad bi'asna fi kulli ummetin rasulan an ya'budullaha wa ijtanibut tagut." Biz hər bir ümmətə
Allah'a ibadet edin ve tağuttan çekinin, tağuttan uzak durun diye her bir ümmete Resulullah gönderdi. Yani Allah'tan başka ibadet olunan bütün şeylerden neydin? Uzak durun. Bu da nedir? Bu da nedir? La ilahe illallah. Yani bütün yani la ilahe bütün tağutlardan vaçtani bu tağut bütün tağutlardan uzak durun. La ilahe. Yani ve en ibudullah Allah'a ibadet edin illallah. Yani ibadeti bütün Allah'tan başka ibadet olunan bütün varlıkları, bütün ibadet olunan batil ilahları terk edip onlara küfredin ne diye? İbadeti yalnız Allah subhanahu ta'ala'ya ne etmek, has etmek, ibadeti yalnız Allah subhanahu ta'ala'ya sərf etmek. Ve hepsinin hansı ki Allah subhanahu ta'ala öz kullarına məhz bunu əmr etmişdir. Yani ayada buyurur ki, Rabbimiz ve qada rabbuka əllə te'budu illə iyyəh. Rabbin əmr etmişdir, yani vacib etmişdir, buyurmuşdur ki, nədir? Ondan başqasına ibadet etməyin, yani Allah'dan başqasına ibadet etməyin. Ve hepsinin, yani bu nədir? Yani bizim üzərimizdə olan ən birinci haqdır. Yani bizim üzərimizdə hüquqlar var, haqlar var. Ən birinci haq nədir? Məhz tevhid haqqıdır, yani ibadetini, Allah'a ibadet etmek, ona hiçbir şey şərik qoşmamaq. Ki Allah subhanahu taala buyurur ki: "Və abudullaha və la tusriku bihi şey'a." Bu ayədə Nisa surəsi 36-cı ayədə Allah subhanahu taala orada haqqları sayır. "Və abudullaha və la tusriku bihi şey'a və bil valideyni ihsana və bizil qurba və yetama və misakin." Allah subhanahu taala burada yana haqqları sayır. Allah'a ibadet edin. Ona hiçbir şey şərik qoşmayın. Valideynlə güzel rəftar eləyin. Qohum, əqraba ilə qonşularla Allah subhanahu burada nədir? Haqları sayır. Onlarla gözəl rəftar edin. Bunların ən bu haqların başında ən birinci haq nə gəlir? Və abudullah və la tusriku bihi şeyə. Allah'a ibadət edin və ona heç bir şey şərik qoşmayın. Allah'a ibadət edin, ona heç bir şey şərik qoşmayın. Ən birinci haq üzərimizdə olan ən birinci haq nədir? Allah'a ibadət etmək. Həmçinin Muaz ibn Cəbəl radiyallahu anh hədisi. Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki: "Ey Muaz, أتدري ما حق الله على العباد وما حق العباد على الله؟ قلت الله ورسوله أعلم. قال فإن حق الله على العباد أن يعبدوه ولا يشركوا به شيئا." Muaz bin Cəbəl radiyallahu anh deyir ki, bir zaman Allah Resulü sallallahu aleyhi ve sellem uzun qulağın tərkində Allah Resulü sallallahu aleyhi ve sellem ile birlikdə uzun qulağın tərkində olduğunda, yani Allah Resulü sallallahu aleyhi ve sellem yanında uzun qulağın üzerinde olduğunda Allah Resulü sallallahu aleyhi ve sellem mənə deyir ki: "Ey Muaz," deyir, "Allah'ın qullar üzerinde ve qulların da Allah üzerinde olan haqlarını bilirsən mi?" Dedim ki, Allah ve Resulü daha yaxşı bilir. Dedi ki, qulların Allah'ın qullar üzerinde olan haqqı nədir? Ona ibadet etsinler ve ona hiçbir şey şərik qoşmasınlar. Ona ibadet etsinler ve ona hiçbir şey şərik qoşmasınlar. Ve qulların da Allah üzerinde olan haqqı odur ki, ona şərik qoşmayana Allah subhanahu wa ta'ala əzab verməsin. Həmçinin ən birinci bizə nəsihət, ən birinci nəsihət, ən birinci tövsiyə nədir? Allah'a ibadet edin, ona heç bir şey şərik qoşmayın. Nedir ki, İbn Məsud radiyallahu anh deyir ki, "Mən arada ən yanzıra ilə vasiyyəti Muhammedin sallallahu aleyhi ve sellem, fəliyəqara qulullahi te'alə, qul te'alə və ətlumə harrama rabbukum aleykum, əllə tusriku bihi şeyə, ilə qavlihi və ənnə həzə sıratı müstəqimə fəttəbiyyə." İbn Məsud radiyallahu anh deyir ki, İbn Məsud radiyallahu anh deyir ki, kim Peyğəmbərin, Muhammed sallallahu aleyhi ve sellemin vəsiyyətin üzərində Muhammedin sallallahu aleyhi ve sellemin möhürü olan vəsiyyətin görmək istəyirsə, Allah subhanahu ta'ala bu ayələri, Ənam surəsinin axırıncı ayələri, Ənam surəsinin axırlarında keçən ayələri, bu ayələri oxusun. "Qul te'alə və ətlu mə hərrumə rabbukum aleykum, əllə tusriku bihi şeyə." Gəlin, deyir, ayələ keçir, gəlin, Rəbbinizin sizə nələri haram etdiyini öyrədim. "Əllə tusriku bihi şeyə." Ona heç bir şey şərik qoşmayın. Ona heç bir şey şərik qoşmayın. Nədir? Ən birinci tövsiyə, ən birinci nəsihət nədir? Heç bir şey Allaha şərik qoşmayın. Heç bir şey Allah subhanahu taala'ya şərik qoşmamaq. Və uluhiyyət tövhidinin bizdən gərəkdirdiyi, yəni uluhiyyət tövhidinin gərəkdirdiyi, bizdən tələb etdiyi nədir? Sarfu cəmi'in yəni cəmi' anva'il ibadat lillah vahde. Yəni ibadətlərin bütün növlərini etmək, yalnız Allah'a yönəltmək, yalnız Allah'a sərf etmək. Yəni ibadətlərin bütün növlərin Allah subhanahu ve taala'ya etmək. Yəni uluhiyyət tövhidinin bizdən tələb etdiyi, bir uluhiyyət tövhidinin gərəkdirdiyi və onun bizdən tələb etdiyi şey ibadətlərin bütün növlərini etmək, Allah subhanahu ve taala'ya yönəltmək. Yaxşı, bəs ibadət nədir qardaşlar? İbadət nədir? Yəni ibadəti iki yöndən belə deyə də tərif
verəcək, yəni alimlərin verdiyi tərif. Birinci ibadətin, yəni ibadət nə deyilir? Əslində yəni, hansı əməllər ibadət sayılır? Buna da İbn Teymiyyə rahimehullahın verdiği tarif ki, deyir ki, İsmun cami'un li kulli ma yuhibbuhu Allahu ve yardahu min el-aqvali vel-ef'aliz zahireti vel-batine. Ya rahimekullah. İsmun cami'un li kulli ma yuhibbuhu Allahu ve yardahu min el-aqvali vel-ef'aliz zahireti vel-batine. Yani ibadet Allah'ın sevip ve razı kaldığı, gizlinde ve aşağıda olan bütün söz ve fiillerin, söz ve emellerin umumi adıdır. İbadet Allah'ın sevib və razı qaldığı, gizlində və aşkarda olan bütün söz və əməllərin, bütün söz və əməllərin ümumi adıdır. Yəni bütün söz, əməllər, qəlbi əməllər və yaxud da yəni, nə deyir, zahirdə olan əməllər, sözlər, bunlar hamısı ki var, hansı ki onu Allah sevir və onlar razıdır. Nədir bu? Gizlində də aşkarda bunlar nədir? Bunlar ibadətdə alınsın. Və bir də ibadətin həqiqəti, yəni ibadət əməl nə zaman ibadət olur alınsın. Yəni insan yəni nə deyir, kamil məhəbbətlə, həmçinin Allahın qarşısında zəll olaraq, yəni insan zəlilliklə və boyun əyərək, yəni təslim olaraq və təzim edərək nə deyir, həmin əməli yerinə yetirdiyi zaman nə deyir, bu ibadətə çevrilmiş olur. Yəni nə deyir, ümid, qorxu və məhəbbətlə, ümid, qorxu və məhəbbətlə bir insan ibadət etdiyi zaman, yəni həm məhəbbətlə, həm məhəbbət olmalı. Yəni Allah, yəni ibadəti sevərək, Allah Subhanahu taala sevərək ibadəti yerinə yetirməlidir. Həmçinin burada qorxu və ümid də nədir? Burada cəm etməlidir. Yəni bu necə cəm olunur qardaşlar? Yəni bu necə cəm olunur? Məsələn bir ibadətdə qorxu və ümid necə cəm olunur? Misal üçün bir insan namaz qılır, hə? İnsan namaz, yəni hər hal, yəni namazı misal olaraq çəkilir və bu bütün ibadətlərə nədir? Bu bütün ibadətlərə aiddir. Yəni insan namaz qılır və yəni Allahdan qorxur ki, birdən yəni bu namazım qəbul olmaz. Subhanallah. Yəni nə deyir, qorxur, buna görə qorxur. Və həmçinin ümid edir ki, nədir? Allah Subhanahu məndən yəni bu namazımı qəbul edər. Həmçinin bir günah edir, bir asili işləyir. Tövbə edir və qorxur o asiliyə görə ki, nədir? Birdən Allah Subhanahu məni bu günaha görə bağışlamaz. Yəni nədir? Buna görə Allah Subhanahu taaladan qorxur. Və həmçinin ümid edir Allah Subhanahu taala ki, nədir? Ümid edir ki, Allah Subhanahu taala o günahına görə onu bağışlayar. Və həmçinin bəzən olur ki, nədir? Bu ikisindən biri nədir? Birinə üstün gələ bilər. Bəzən bəzi hallarda yəni daha çox qorxuya yönələ bilər. Bəzi hallarda isə nədir? Daha çox rəhmətə, yəni Allah Subhanahu taala ümid etməyə, Allahın rəhmətinə yönələ bilər. Xüsusən də yəni insan ölüm ayağında olduğu vaxt, ölüm anında nədir? Ən çox Allah Subhanahu taalanın rəhmətinə yönənir. Yəni Allaha ümid, yəni Allahın rəhmətinə önü bağlayır. Yəni ümidə daha çox üstünlük verir. Necə ki sələflərdən bu haqqda əsərlər varid olmuşdur, gəlib çatmışdır ki, ölüm ayağında nədir? Allah, yəni ölüm ayağında Allahın rəhmətinə ümid bəsləyərdilər. Allah Subhanahu taala onları bağışlamasına ümid bəsləyərdilər. Bu da nədir? Bu da Allah haqqında olan gözəl zəndir. Bu da Allah haqqında olan gözəl zəndir. Yəni bir insanın ölüm ayağında Allahın onun bağışlanmasına, ona rəhm etməsinə ümid bəsləməsi Allah haqqında olan gözəl zənnidir. Və ibadətlər bir neçə olur. Yəni ibadətlərin növləri var qardaşlar. Hansıdır? Qəlbdə olan ibadətlər. Yəni qəlbdə olan ibadətlər nədir? Yəni qorxu, ümid, insanın sevməsi, yəni sevgi, nədir məhəbbət. Bunlar nədir? Bunlar qəlbdə olan ibadətlərdir. Necə ki Allah Subhanahu taala buyurur ki: "Və minən-nəsi men yettəxizu min dunillahi əndədən yuhibbunahum kəhubbillah." İnsanlardan elələri də vardır ki, nədir? Allahdan başqa yəni şəriklər götürərlər, Allaha, yəni Allahla yanaşı şəriklər götürərlər və onları Allahı sevdikləri kimi sevərlər. Onları Allahı sevdikləri kimi sevərlər. Allah Subhanahu taala qorusun. Nədir bu məhəbbətə aid olan bir dəlil, yəni məhəbbətin nədir? Yalnız Allah Subhanahu taala xas olması, insan məhəbbətin Allah Subhanahu taala xas etməsi. Və həmçinin sözlə olan ibadətlər, yəni sözlə elə ibadətlər var ki, qəlbdə olan ibadətlərdir. Yəni bunlar nədir? Qorxu, ümid və həmçinin məhəbbət. Və həmçinin sözlə olan ibadətlər. Sözlə olan ibadətlər. Necə ki ayədə keçir ki, "Və ennel məsacidə lillahi fələ tədu'u ma'allahi ahadə." Həqiqətən məscidlər Allaha məxsusdur. Onunla yanaşı heç kəsə dua etməyin. Onunla yanaşı heç kəsə dua etməyin. Burada bir neçə məsələ var ki, yəni "Və ennel məsacidə lillahi." Həqiqətən məscidlər Allaha məxsusdur. Burada nə deyir? Məscidlər Allaha məxsusdur. Yəni orada qəbir tikir, qəbir kimisə basdırmağa yox.
kimisə basdırılması üçün yox və yaxud da qəbrin üzərində məscid tikilməsi üçün yox. Hər hansı başqa bir şeylər üçün yox. Məscidlər yalnız Allah'a məxsus. Yəni orada yalnız və yalnız Allah Subhanahu Taala nə deyir ibadətlər olmalıdır. Yəni bu Allah'a ibadətlər həmin məscidlərdə nə etməlidir? Yəni ibadətlər olmalıdır. Yəni Allah'a ibadətlər yerinə yetirilməlidir. Və digər batıl əməllər ki var, orada kimisə basdırmaq, meyit basdırmaq və yaxud da qəbrin üzərində məscid tikmək nə deyim? Bunlar nə deyim? Batildir. Necə ki Allah Subhanahu taala bu ayədə deyir, məscidlər Allah'a məxsusdur. Və burada da həmçinin deyir, "Fələ tədu mə Allahu əhədə." Allahla yanaşı heç kəsi çağırmayın. Allahla yanaşı heç kəsə dua etməyin. Həmçinin mənalarında biri yəni dua ibadət etməyin. Və həmçinin bədənlə olan ibadətlər, bildiyi ki, nədir? Qəlblə olan ibadətlər, sözlə olan ibadətlər. Yəni bunlar həmçinin dua etmək, zikr, sözlə olan ibadətlər, dua etmək, zikr etmək, yəni Quran oxumaq nədir? Digər sözlə olan ibadətlər bura daxildir. Və həmçinin bədənlə olan ibadətlər. Bədənlə olan ibadətlər. Necə ki, ayədə keçir ki, "Qul inna salati və nusuki və mahyaya və mamati lillahi rabbil alamin." Deyə mənim namazım da, qurbanım da və ya ibadətim də, həyatım da, ölümüm də alimlərin Rəbbi olan Allah üçündür. Yani alimlərin Rəbbi olan Allah üçündür. Və bu da nədir? Yəni insan namaz qılması, yəni ruki etməsi, qiyamda durması, səcdə etməsi, bədənlə olan ibadətlər. Bunlar nədir? İbadətlərin növləridir, bədənlə olan ibadətlərin növlərindəndir. Və həmçinin malla, insan öz malı ilə nədir? İbadət etməsi, yəni sədəqə verməsi, zəkat verməsi. Necə ki, ayədə keçir ki, "İnnəmə nut'imukum li vəcihillah, lə nuridu minkum cəzəən və lə şükura." Biz sizi Allahın üzü üçün yedizdiririk, yəni Allah üçün, Allahın üzü üçün yedizdiririk və bunun müqabilində sizdən heç bir mükafat və təşəkkür gözləmirik. Bunun müqabilində sizdən heç bir mükafat və təşəkkür gözləmirik. Yəni, bu da nədir? İnsan yəni, malla olan ibadəti nədir? Dəlildir. Və həmçinin həcc ibadəti. Həcc ibadəti hansına dəlildir, qardaşlar? Hər üçünə, yəni elə ibadətlər var ki, yəni onlarda bunların hər üçünə etmək olur, cəm etmək olur. Həcc ibadəti kimi həm malla nədir, orada nədir, həm malla ibadət növü var, həmçinin bədənlə orada nədir və həmçinin sözlə nədir, ibadətini ibadət etmək var ondan sonra orada. Və təvhidin uluhiyyət təvhidi ilə rububiyyət təvhidinin arasında olan əlaqə. Rububiyyət təvhidi ilə uluhiyyət təvhidinin arasında olan əlaqə. Rububiyyət təvhidi uluhiyyət təvhidini gələşdirir. Yəni rububiyyət təvhidini təsdiq etmək vacib edir ki, uluhiyyəti də nə edəsən, yerinə yetirəsən. Uluhiyyət doğrudan iman gətirib onu yerinə yetirəsən. Misal üçün ya keçən ayələrdə, keçən dərslərdə xatırladıq ki, Allah Subhanahu Quran-ı Kərimdə nə deyir? Rububiyyəti misal çəkir. Və nədir? Sonra uluhiyyəti insanlara xatırladı. Deyir, yəni Bəqara surəsi 21-22-ci ayədə ki, "Ya eyyuhannasu ubudu rabbakumul lazi xalaqakum vallazina min qablikum la'allakum tattaqun. Allazi ja'ala lakumul arda firashan was-samaa'a bina'an wa anzala minas-samaa'i ma'an fa akhraja bihi minas-samarati rizqan lakum. Fala taj'alu lillahi andadan wa antum ta'lamun." Ey insanlar, sizi və sizdən öncəkiləri yaratmış Rəbbinizə ibadət edin. Hansı ki, yeryüzünü sizin üçün döşəmə etmiş. Yəni, o Rəbb ki, yeryüzünü sizin üçün döşəmə etmişdir. Göyləri sizin üçün tavan etmişdir. Səmanı sizin üçün tavan etmişdir. Və oradan su endirib onunla növbə növ ruzilərdə məhsullar yetişdirmişdir. Və siz də bunu bildiyiniz halda nə etməyin? Siz də bunu bildiyiniz halda heç bir şeyi Allaha şərik qoşmayın. Heç bir şeyi Allaha şərik qoşmayın. Və insan... Rububiyyət təvhidini yəni insanlardan soruşduqda ki, yəni bizi yaradan kimdir, bizi öldürən kimdir, bizi dirildən kimdir, bunları edən kimdir, yəni insanlar nə deyir? Allah Subhanahu Taala. Və bu da nədir? Yəni onlara da deyir ki, İbn Kəsir Rahmanullah da bu ayənin təfsirində deyir ki, yəni bu şeyləri edən də nədir? İbadət olunmağa layiqdir. Və insanlara deyilişdə, insanlara xitab etdikdə ki, yəni yerləri yaradan, göyləri yaradan, göydən su endirən Allah Subhanahu Taala-dsa, o zaman ibadət olunmağa da layiq olan kimdir? Allah Subhanahu ve Taala'dır. O zaman ibadət olunmağa da layiq olan Allah Subhanahu ve Taala'dır. Və şirkin fəsadları, yəni şirkin bir insan olur, yəni şirk edərsə, şirk qoşduqda
onun ona veba vereceği fesadlar, o yani şirk koşan insana baş verecek nedir? Müsibetler ve fesadlar, hansı ki bunlar nedir? Şirkten törüyen müsibetlerdir, şirkin eseri, yani şirkin fesadlardır. Birincisi nedir? Həmin insanın bağışlamaması, Adamul Gufran, həmin insanın bağışlamaması. Allah Subhanahu taala buyurur ki: "İnna Allah la yaghfiru an yushraka bihi ve yaghfiru ma dun zalika limen yasha." Həqiqətən Allah ona şərik qoşulmasını bağışlamır, Subhanallah. Yəni Allah ona şərik qoşulmasını bağışlamır. Digər günahları isə istədiyinə bağışlayır. Və həmçinin təhrimul cənnə, yəni cənnətin haram olması. Allah Subhanahu taala onda şirk koşuna, şirk koşuna ne etmiştir? Cenneti haram etmiştir. Yani şu ayda buyurur ki: "İnnehu men yüşrik billahi fekad harramallahu aleyhil cenne." Kim Allah'a şirk koşarsa Allah ona cenneti haram eder. Kim Allah'a şirk koşarsa Allah ona cenneti haram etmiştir. Yani Allah'a şirk koşana Allah Subhanahu taala cenneti haram etmiştir. Hemsinin emellerin puç olması. Yani emellerin nedir? Batıl olması. Yani şirk İnsan yani gecə və gündüz əməllər etsin, gecə və gündüz sədaqələr versin, nədir? Gecə və gündüz yaxşılıqlar etsin, lakin şirk nədir? Şirk həmin əməlini eləyir, pus eləyir, batıl eləyir. Necə ki, Allah Subhanahu taala buyurur ki: "Lein əşraqta ləyəhbətanna əməluka və lətəkunənna minəl xasirin." Əgər şirk qoşsan, sənin bütün əməllərin batıl olacaq, bütün əməllərin pus olacaq. Və nə deyir, sən ziyana, xüsrana uğrayanlardan olacaqsan. Sən ziyana, xüsrana uğrayanlardan olacaqsan. Və həmçinin onun malının və qanının halal olması. Yəni, nə deyir, şirk qoşma, şirk, nə deyir, insanın malının və qanının nə deyir, halal olmasına səbəbdir. Deyir ki, Allah Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki: "Umirtu ən uqatilən nəsə həttə yəşhədu ən la ilahə illallah və ənni Rasulullah." Allah Resulü sallallahu aleyhi ve sellem diyor ki, insanlarla la ilahe illallah deyene kadar ve hepsinin benim Allah'ın Resulü olduğumu, yani Muhammed sallallahu aleyhi ve sellem'in Allah'ın Resulü olduğunu tesdik edene kadar onlarla vuruşmakla emrolundum. Ve uluhiyyette, yani bu uluhiyyetin bu növündə ne deyir? Azam, kimi azam firqələri, hansı ki bunda ne deyir? Zəlalata düşən firqələr. Birinci, yani bütlərə ibadət edənlər. Yani Buddasına, Krişnasına, digər subhaniyə ne deyir? Yani bu insanlar, bax, yani özlərinin yaratdığı ne deyir? İlahları ibadət edirlər, subhanallah. Özlərinin yaratdığı bütlərə ibadət edirlər. Özlərinin yaratdığı, özlərinin düzəltdikləri, özlərinin nədir? İstehsal etdikləri bütlərə ibadət edirlər, subhanallah. Bəzən hətta yəni bu yaxınlarda bir hadisə baş vermiş, yəni sel basır, nədir? Bütləri yuyub aparır. Və insanlar həmin bütləri nədir? Kürəklərini alıb seldən qurtarırlar, seldən. Subhanallah, bu necə ilahdır ki, nədir? Özü özünü qoruya bilmir. Və onun yəni qulunun köməyinə ehtiyacı olan bu necə ilah ola bilər axı? Subhanallah, yəni insanlarda bəs ağıl neməti Allah haqqı. Yəni bizə hidayət nemətini verən Allah'a sonsuz sadə həm sənə olsun. Bu da nədir? Yəni bu da həmin o yəni həmin bu əməlin nədir? Batıl olmasına ən böyük dəlillərdir. Və həmçinin əl-quburiyyun, yəni qəbirlərə ibadət edənlər. Qəbirləri ibadəsində və günümüzdə də nədir? Müsəlmanların arasında geniş yayılmış nədir? Şirk, yəni bu əməl, bu şirk. Hansı ki, subhanallah, baxırsan nədir? Ölmüş bir insanın qəbrinə nədir? Gedib ondan nədir? Yardım istəyirlər, mədəd istəyirlər, ondan ruzu istəyirlər. Hə, və yaxud yəni, evlərində oturub həmin ölmüş insan nədir? Dua edirlər, ondan yardım istəyirlər, subhanallah. Yəni, nədir? Yəni, bu da yəni, hal-hazırda günümüzdə yəni, müsəlmanlar var ki, cahillikləri üzbatından nədir? Bu əməllərə düşürlər və yaxud yəni, azdıran, yəni, onları azdıran batil dəvətçilər ki var, onların o dəvətlərinin üzbatından nədir? Bu əməllərə düşürlər ki, Allah subhanahu taala bizləri qorusun. Və baxırsan ki, subhanallah, günümüzdə insanlar nədir? Bax, hər hansı pirlərə gedirlər, ocaqlara gedirlər və yaxud da hansı bir ağaca, yəni, daşa, duvara və yaxud da qəbirə gedirlər. Nə deyir, onların subhanallah, onlardan qurbanlar aparıb kəsirlər. Onları nə deyir, mal dövlət aparırlar, nəzirlər deyirlər subhanallah, onları aparıb nə deyir, öz malların, öz pulların nə deyir, onları sərf edirlər. Hansı ki, vallahi ki, bu onlar üçün nə deyir, bu onlar üçün Allahın qəzəbin qazanmağa səbəbdir. Yəni, bir insanın, təsəvvür misal günümüzdə, bir mövsüm ağa deyilir, ət ağa deyilir, nədir? Yaxud da digər, yəni bu məşhur olduğu üçün, hamının tanıdığı üçün, digər bütün, yəni nədir? Ocaq adlanan, pir adlanan yerlər. Və gedib, bax, orada baxırsan, subhanallah, yəni orada qurbanlar gedir, kəsilir. Nəzirlər deyil, yəni onlara pullar tökülür, mallar tökülür, insanlar var ki, nədir onlara, nədir?
ora nə deyir, nə qədər pullar tökülür. Bunlar hamısı nə deyir? Vallahi billahi bu əməllər Allahın qəzəbin qazanmağa səbəb olan əməllərdir. Orada qurbanların kəsilməsi, ora aparıb nəzirlərin tökülməsi və istənilən bütün pirlərə, bütün ocaqlara, bütün seyid adlanan, yəni deyilən o ziyarətgahlar ki var, nə deyir? Onlara aparıb bu əməllərin edilməsi nə deyir? Allahın qəzəbin qazanmağa səbəb olan əməllərdir. Və vallahi ki, hər birimizin ətrafında, qəsəbəsində, kəndində, rayonunda nə deyir? Tanıdığımız yetim uşaqlar var, yetimlər var, dul qadınlar, başsız qadınlar var. Ki, hansını, yəni qocalar, yaşlı qocalar var ki, nə deyir? Yardıma ehtiyacları var həmin insanların. Və vallahi ki, sən bir yetimin başına sığal çəkib, ona bir manat onu sevindirəcək, ona bir manat sevindirəcək, bir manatlıq bir şey alıb verməyin, bir manatı onun üçün xərcləməyin, həmin o ziyarətgahlara aparıb milyardlar tökməyindən vallahi daha xeyirlidir. Həmin o yetimə, yəni bu misal olaraq bir qəpi xərcləməyin, nə deyir, həmin və hətta yetimin başına bir sığal çəkməyin, həmin o ziyarətgahlara aparıb, nə deyir, milyardlar tökməyindən vallahi ki, daha xeyirlidir. Və sənin o tökdüyün milyardlar heç bir şey faydası yoxdur, heç bir xeyrə də yaramır. Kimlərinsə, nə deyir, kimlərinsə qarnın doydurur, kimlərinsə, nə deyir, öz mənfəətləri üçün həmin ziyarətgahlar, nə deyir, istifadə edirlər həmin insanlar. Yəni, nə deyir, həmin ziyarətgahlar kimlərinsə mənfəətinə çalışır, nə deyir, Allaha yaxınlaşmağa heç bir adiyyat yoxdur. Həmin o ziyarətgahlara edilən nəzirlər, çəkilən qurbanlar və tökülən mallar ki, var, o Allahdan uzaqlaşdırır, amma Allaha yaxınlaşdırmır. Sən həmin ora aparıb verdiyin nəziri, orada kəsdiyin qurbanı kəsib bir yetim ailəyə, bir yəni nədir, başsız dul qadına versin, yəni bir yaşlı qocanın yansı ki, qocalar var. Nədir, insanlar var ki, nədir, aparıb qocalar evlərinə atırlar. Yəni, hansı ki, yəni, onları sevindirməyin nədir, həmin ora tökdüyün o maldan, dövlətdən vallahi ki, qat-qat xeyirlidir. Və onun, həmin sənin o insanlara, yəni, hamımızın ətrafında var bu insanlar, tanıdığımız, yəni, dul qadınlar da var, yetim uşaqlar da var, yəni, ehtiyacı olan yaşlı insanlar da var, ümumiyyətlə, ehtiyacı olan insanlar var. Ümumiyyətlə ehtiyacı olan insanlar var. Həmin bu şeyləri, yəni bu malı, bu nəziri, bu qurbanı onlara sərf etməyimiz Allah üçün ixlaslı olarsa, bunun Allah qatında nədir, bizə faydası var. Lakin həmin o qəbirlərə, ziyarətgahlara isə nədir, bunları xərcləmək insanı Allahdan uzaqlaşdırır və insana Allahın qəzəbin qazandırır. İnsana Allah subhanət Allahın qəzəbin qazandıran əməllərdir. Və buna qabaqda, yəni neçə ayələr çəkdik. Allah subhanət Allah, yəni şirk qoşmağa, Subhanallah, yəni Quran-Kərim, bu da nədir? Bu da bizim insanların dinin öyrənməməsindən, dinin bilməməsinin ucbatındadır. Hansı ki, Subhanallah, Quran-Kərim doğma ana dilimizə nədir? Tərcümə olunub. Quran-Kərim doğma ana dilimizə tərcümə olunub. Açsaq, baxaq, görək, Allah Subhanallah, yəni həmin Quran-Kərimdə bizə göndərdiyi öz şərəfli kitabında bizdən nə istəyir, bizlərə nəyi deyir? Və Quran-Kərimi açıb başdan axıra qədər, oxusun başdan axıra qədər Allah Subhanahu taala nə deyir? Tohid, tohid, tohid nə deyir? Tohidə əmr eləyir, şirkdən uzaq durmağı nə deyir? Bizə əmr eləyir. Allaha ibadət et, ona heç bir şeyi şərik qoşma. Allaha ibadət et, ona heç bir şeyi şərik qoşma. İbadətlərin bütün növlərində, yəni həmin qurban olsun, hansı malla onun ibadət, yəni səcdə olsun, dua etmək olsun və yaxud da nə deyir, qorxu olsun, məhəbbət olsun, nə deyir, bunların hamısını biz qabaqda xatırlatdıq ki, nə deyir, bunların hamısını və ayələr də çəkdik, misallar da gətirdik ki, nə deyir, bunların hamısı Allah subhanahu wa ta'alaya sərf olunmalıdır və Allahdan qeyrisinə, hə nə deyir, bunu sərf etmək icazəli deyil və haramdır və insanın cənnətə girməsinin qarşısını alan, yəni cənnətin haram olmasına səbəb olan əməllərdir. Hansı ki, həmin insanlar ölüdürlər. Əgər onlar nəyəsə qadir olsaydılar, ölməzdilər də, subhanallah. Əgər onlar nəyəsə qadir olsaydılar, ölməzdilər. Özlərini yəni, ölməyə qoymazdılar. Hətta onlardan elələr də vardır ki, xatırlatdığımız, nədir, sağ olduğu vaxt özünün kimlərəsə ehtiyacı olub, nədir, xəstə olub, yeriyə bilməyib, nədir, kimlərinsə, yəni insanların, başqa bir insanların köməyinə ehtiyacı olub, subhanallah. Nədir, amma insan yəni, öldükdən sonra o özü sağlığında özünə bir fayda, bir xeyir verə bilməyibsə, öldükdən sonra başqasının necə xeyir və zərər verə bilər axı. Allah subhanallah bizləri qorusun və zürriyyətimizi qorusun.
Ve hemsinin yani bu tevhidin bu nevinde uluhiyat nevinde problemi olan bu burada yani azan firkelerden sihirbazlar. Sihirbazlar da nedir? Yani bu uluhiyat tevhidinde azmışlar. Çünkü sihirbazların nedir? Allah subhanahu ta'ala yani sihirbazların sihrinin yerine getirmesi için onlar ne etmelidirler? Şeytanın isteklerine tabi olmalı. Yani şeytan, sihirbaz eğer o şeytanın, o zinin ona itaat etmesini istiyorsa ne diye o şeytanın zinin dediklerini ne diye yerine getirmeli. Orada da hemen o şeytan o zin ne diye ona şirk koşmağı mütlak emir edilir. Çünkü ne diye şirk yani günahların en büyüğüdür. Ve ne diye hemen o sihirbaz ne kadar günahını çok eləyərsə, büyük günahlar eləyərsə, həmin o cində nə deyir, ona o qədər itaat eləyir. Həmçinin sihirbazlar, falçılar da nə deyir, uluhiyyətin, yəni tevhidin bu növündə, uluhiyyətin növündə zəlalətə düşmüşlər, zəlalətə uğramışlar. Və Allah subhanahu ta'ala bizləri qorusun. Burada deyənlər inşallah gələn dərsdə Allahın izniylə uluhiyyət qismində aydılan digər hissələri də inşallah götürərək Allah daha doğrusunu bilir. Subhanakallahumma bihamdika əşhədu an la ilaha illa əntə əstəğfiruka və etubu ilayk.